Hər vaxtınız xeyir. 2019-cu ilin büdcə zərfinin müzakirəsi başlanıb. Hələlik isə komitələrdə müzakirələr gedir. Noyabrın 13-də Milli Məclisin plenar sessiyasında büdcə zərfi müzakirə olunacaq. Bugünkü müzakirələrdə Milli Məclisin üzvü, həmçinin Milli Məclisin İqtisadi Siyasət, Sənaye və Sahibkarlıq Komitəsinin üzvü, Aqrar Siyasət Komitəsinin üzvü Aydın Hüseynov da iştirak edib. Ona görə də qonağımızla bu məsələni bugün biz müzakirə edəcəyik. Xoş gəlmisiniz Aydın müəllim. Sağ olun, xoş günlər də olun. Aydın müəllim, biraz da öncə qeyd etdim ki, siz müzakirələrdə iştirak elədiniz. 2019-cu ilin büdcə zərfi ilə 2018-ci ilin büdcə zərfi arasında hansı fərq var? Çox düzgün deyirsiniz. Bəli, əlbəttə, bizim son illər büdcəmiz hər il artır. Və bu ildə büdcəmiz bu il həm gəlirləri, həm xərcləri artıq 2018-ci ilin proqnozu ilə müqayisədə 2019-cu il üçün deməli gəlirlər 3,5%, xərclər isə 16% deməli civarında artıq proqnozlaşdırılıbdır. Və ümumilikdə götürdükdə dövlət büdcəsi hər bir vətəndaşın güvənç yeridir. Və büdcəmizin 2019-cu il üçün büdcəmizin bu tərzdə, yəni 24,7 milyard xərc proqnozlaşdırılır. Bu ölkənin birbaşa dəki elə həm ictimai, həm deyək ki, siyasi sferasında mühüm bir hadisədir. Yəni, hər bir vətəndaşımız artıq əmin olur ki, bəli, büdcəmiz formalaşır, artıq il bə il artır. Bunun özü, bir daha deyim, həm ölkədə gedən iqtisadi proseslərin dövlət büdcəsi bir güzgüsüdür. Yəni, dövlət büdcəsinin gəlirləri haradan formalaşır? Dövlət büdcəsinin gəlirləri formalaşır, insanlar çalışır, əmək haqqları gəlir vergisi verir. Tutaq ki, müəssisələrimiz, sahibkarlarımız və ümumiyyətlə, iqtisadi sferada vətəndaşlar büdcəni formalaşdırır. Bəli, vətəndaşlar, sahibkarlar, ümumiyyətlə də büdcənin, yəni, artıq ölkə iqtisadiyyatı dayanıqlıdır. Ölkə iqtisadiyyatı dinamik inkişafda olduğu üçün büdcəmiz üçün artıq biz proqnoz rəqəmləri müəyyənləşibdir və büdcəmizin bu proqnoz rəqəmlərinin vaxtında xərc istiqamətlərinin, gəlir istiqamətlərinin proqnozlaşdırdığı rüblər üzrə icrasına heç bir şübhəmiz yoxdur. Və buna görə də biz deyərik ki, bu çox bir səmərəli büdcə ilə olacaq gələn il. Və növbəti illər üçün, və ümumiyyətlə büdcə ili belədir, növbəti illər üçün bizim iqtisadi artımımızı, iqtisadi dinamikamızı, dayanıqlığımızı qorub saxlayacaq. Aydın müəllim, bayaq söhbət əsasında dediniz ki, gələn ilin dövlət büdcəsi yeni qaydalar əsasında tətbiq olunur. Həmin qaydalar nədən ibarətdir? Bəli, bir də ki, fərq ondan ibarətdir, çox düzgün deyirsiniz. Yəni, bu ilin büdcəsi ilə, 2018-ci ilin büdcəsi ilə fərq olaraq bu ilki büdcə yeni qaydalarla tərtib olunubdur. Yeni qayda da odur ki, dövlət büdcəsinin yuxarı və aşağı həddi artıq müəyyənləşir. Bu isə bir metodologiyanın hesablanır. Bu, bilirsiniz ki, keçən il ümumiyyətlə Azərbaycan ölkə iqtisadiyyatının bütün sektorlar üzrə inkişaf istiqaməti ilə bağlı strateji yol xəritəsi hazırlanarkən eyni zamanda büdcənin də formalaşdırılması, tərtib olunması ilə bağlı bu yeni bir qayda tətbiq olundu. Bu qaydaya əsasən büdcənin yuxarı həddi dediyimiz kimi, eyni zamanda aşağı həddi müəyyənləşir. Bu isə belə deyək ki, onu biz deyə bilərik ki, bizim gəlirlərimiz, tutaq ki, neft gəlirlərimiz, neft fonduna gəlirlərimiz, neftin qiyməti arta bilər, gəlirlərimiz daha da çox ola bilər. Bu, o demək deyək ki, bu artan gəlirlərin hər biri dövlət büdcəsinin xərcində oturmalıdır. Və bu yeni qayda bunu diktə edir, yaxşı mənədə və bu isə ümumilikdə götürdükdə bütün risklərdən büdcəmizi qoruyur. Qarşıya çıxacaq risklərdən büdcəmizi qoruyur. Aydın müəllim, növbəti ildə neft gəlirlərindən danışdınız. Növbəti ildə neft gəlirləri, bir də qeyri neft sektorundan gələn gəlirlərin artımında faizlə göstəricidə Var. Deməli, bilirsiniz ki, indi 60 dollarla proqnozlaşdırılır. Bir barelinin, büdcədə 60 dollarla proqnozlaşdırılıbdır və eyni zamanda dövlət neft fondundan büdcəyə transferdə 300 milyon manat artırılıbdır. 300 milyonundan çox, 4 milyarda yaxın. Yəni, neft fondundan büdcəyə daxil olacaq vəsaiti məbləğdir bu? Bəli, transfer deyilir, artırılıbdır. Yəni, bu məbləğdədir. Keçən ilə müqayisədə 400 milyona yaxın artırılıb. Və bunun özü də biraz belə deyək ki, bunun özünü mən çox müsbət yanaşıram. Bəzən belə fikirləşilir ki,
neft fondundan biz transferləri ilbəil azaltmalıyıq. Bunun özü belə götürək ki, əlbəttə fikirlər var. Belə komitənin özündə də fikirlər həçalanıb bu mövzuda. Bunu çox düzgün deyirsiniz. Deməli, birinci növbədə biz deyək ki, artıq dövlət büdcəsinin gəlirləri, xərcləri və gəlirləri müəyyənləşdirilib. Biz 2019-cu il üçün büdcənin xərcləri müəyyənləşdirilib 29,7 milyard manat. Gəlirləri nə qədər? Gəlirlər 22,7 milyard manatdır. 22,9 milyard manat. Və bu kəsir, yəni vergilərdən gələn gəlirlər, gömrükdən gələn gəlirlər, dövlət əmlakının idarə olmasından gələn gəlirlər və s. gəlirlər. Deməli, bu gəlirlərə əlavə olaraq neft fondundan transfer olmalıdır. Buradakı bu dəfə də bu transferi mən çox düzgün qiymətləndirirəm, artım mənada nə barədir? Bilirsiniz ki, artıq belə deyək ki, vergi və gömrük sistemində çox böyük islahatlar həyata keçirilir. Şəffaflıq, xüsusilə şəffaflığın təmin olunması ilə bağlı. Orada kölgə iqtisadiyyatının demək olar ki, aradan qaldırılması ilə bağlı çox mühüm addımlar atılır. Bunu bu ilin, 2018-ci ilin büdcə gəlirləri də onu artıq təsdiq edir ki, doğrudan da artıq gömrük, vergi sistemində şəffaflıq təmin olunur, kölgə iqtisadiyyatı orada demək olar ki, aradan qaldırılır və büdcə vergilər, xüsusilə vergilər nazirliyi xətti ilə büdcəyə daxil olmalarda deyək ki, müəyyən bir yumşaldılma var. Bunun özünü müsbət hal hesab edirəm mən. Çünki deyək ki, o 300-400 milyona yaxın vəsaitin neft fondundan dövlət büdcəsinə transfer olunması vergi nazirliyi xətti ilə dövlət büdcəsinə daxil olmanın asanlaşdırır. Ona kömək deməkdir. Deməli, bu il, əgər vergilər nazirliyi bu il o islahatları aparacaqsa, bu il deməli, vergi ödəyiciləri ilə bağlı yeni bir qaydalar və ümumiyyətlə vergi məcələsində dəyişikliklər gözlənir, özü köklü dəyişikliklər gözlənir, özü istəyirəm. Əgər bu vergi yükünü bu il artırsaydıq, onda keçən illərdəki kimi əvvəlcədən ödənişlər, o birisi tərəfdən tutar ki, hər hansı bir sahibkar, hər hansı bir iş adamı və ümumiyyətlə, yenə bu tendensiya məcburi qaydada davam edəcəkdir ki, əvvəlcədən ödənişlər həyata keçirilsin, dövlət büdcəsinin borçları sonradan kim əvvəlcədən ödəyib, kim əvvəlcədən ödəməyib. Bax, burada belə deyək ki, o nizam itirdi. İndi isə bir sistemləşəcək, formalaşacaq, hansı vergi güzəşlərdəndəki hansı vergi növləri, hansı tutaq ki, faiz dərəcəsindən olmalıdır. İndi əlavə dəyər vergi ödəyicilərinin ümumiyyətlə sayının artırılması nəzərdə tutulur, yəni bu sahənin daha da genişləndirilməsi nəzərdə tutulur, əlavə dəyər vergisi ödəyicilərinin. Və eyni zamanda sadələşdirilmiş vergi bilirsiniz ki, 4%-dir, indi onun 2%-ə keçirilməsi nəzərdə tutulur və bunun özü vergi sistemində bir nizam intizam yaradacaq, bir artıq belə deyək ki, bu hər şey yaxşı mənada bir öz ilkin olaraq belə deyək ki, bir startını götürəcək. Adməlim, vergidən söz düşmüşkən, mən burada özüm də qeydimi aparmışam ki, ümumiyyətlə, vergi ödəyicilərinə gəlir vergisi üzrə güzəşlərinin ediləcəyi deyilirdi. Yəni, bu parlamentdə də müzakirələrdə səslənirdi. Eyni zamanda kənd təsərrüfatı məhsullarının istehsalçıları üçün vergi güzəşlərinin daha 5 il uzadılacağı deyilirdi. Və burada başqa bir diqqəti çəkən məqam da ondan ibarət idi ki, muzla çalışan işçilərə də burada bir bənd var idi ki, muzla çalışanların gəlirləri ilə bağlı islahatlar həyata keçiriləcək. Yəni, bunlar özü əksini tapırmı orada, yoxsa büdcədə, yoxsa bunlar... Bəli, bilirsinizmə. Artıq vergi güzəşlərindən bağlı, mən sahibkarlığın inkişaf etdirilməsi və artıq fikir verirsinizmə, ölkəmizdə sahibkarlığın inkişaf etdirilməsi, aparılan reformalar, 30-a qədər çox, deyək ki, fundamental qanunu, hüquqi aqların qəbul olunması, 70-ə qədər islahatların, yəni say etibarilə bu islahatların aparılması Azərbaycan reytingini görürsünüz, nə qədər yüksəklərə qaldırdı və Azərbaycan artıq Doing Business hesabatında, Dünya Bankının hesabatında 25-ci pillədə qərarlaşdı və bu aparılan islahatların tərkib hissəsi olaraq deməli, deyək ki, vergi güzəşləri tətbiq olunmuşdu. Sahibkar, fermerlər, xüsusilə fermerlər üçün. Fermerlər torpaq vergisindən başqa bütün vergilərdən azad idi. Eləcə də xüsusilə ixrac prosesində, gömrük prosedurların yumşaldılması və bu kimi hallar iqtisadiyyatımıza bir təkan verdi və deyək ki, artıq milli iqtisadiyyatımızın ümumiyyətlə bu bir fundamental şəkildə inkişaf mərhələsi
özünün ən yaxşı deyək ki, dövrünə qədəm qoydu. Sizin fikirlərinizi davam etdirmək naminə deyirəm ki, bəli, əlbəttə, bu aparılan vergi güzəştləridir, vergi reformlarıdır və ümumiyyətlə bu sayədəki aparılan islahatlar gələn il və sonraki illər üçün öz bəhrəsini daha da çox verəcəkdir. Yeri gəlmişkən, bu günləri Maliyyə Naziri Samir Şərifov da özü açıq şəkildə bəyan edib ki, növbəti ildə böyük vergi islahatları aparılacaq. Aydın müəllim, bəs 2019-cu ilin büdcə zərfi sosial yönümlü adlandıra bilərikmi büdcə zərfi? Bəli, ümumiyyətlə, Azərbaycan Respublikasının dövlət büdcəsi sosial yönümlü büdcədir və konstitusiyamızda da bu öz əksini tapıb ki, bizim büdcəmiz sosial yönümlü olmalıdır. Bu ilin və ümumiyyətlə indiyə qədər olan bütün tərtib olunan və təsdiq olunan büdcələrimiz kimi 2019-cu ilin büdcəsi də sosial yönümlü olacaq və büdcənin ümumilikdə 33,4% deməli, sosial xərclərin, sosial tədbirlərin maliyyələşməsinə yönəldiləcəkdir. Ayrı-ayrılıqda ifadə etsəz, elm, səhiyyə, təhsil, yəni bunlara nə qədər vəsait? Yəni, keçən ilə müqayisədə deyək ki, təkcə ilə təhsil xərclərini götürək ki, təhsil xərcləri 250 milyondan çox artıq proqnozlaşdırılır. Eləcə də bütün sahələrdə, səhiyyə xərclərində artım var. Yəni, sosial təminat xərcləri ilə bağlı, eləcə də əmək haqlarının artımı ilə bağlı artıq orada sosial xərclərin içərisində o tədbirlərin həyata keçirilməsi üçün rəqəmlər və büdcə vəsaitləri nəzərdə tutulubdur. Aydın müəllim, gələn il üçün ehtiyac meyarı hansı həddə müəyyənləşdirilib? Gələn il üçün ehtiyac meyarı o da artıq 180 manat biridir, 180 manat. Eləcə də, yəni 180 manat. Yəni, əmək qabiliyyətli insanlar üçün, pensiyacılar üçün, yəni bunlar biraz fərqli məbləğdir. Fərqlidir, 191 manatdır və 180 manatdır, bu kimi fərqlərini müəyyənləşdirilir. Ümumiyyətlə, müharibə şəraitində yaşayan bir ölkə olaraq bizi birinci növbədə həm də müdafiə xərcləri, müdafiəyə ayrılan xərclər də maraqlandırır. Bu illəri, deyəndə mən bu ildən gələn ili müqayisəli şəkildə istəyirəm. Siz gələn il üçün 2019-cu ilin büdcə zərfində müdafiə xərclərinə nə qədər vəsait ayrılır? Çox düzgün deyirsiniz və bayaq biz bir fikir səsləndirdi ki, dövlət büdcəsi Azərbaycan vətəndaşının güvənc yeridir. Və güvənc yeri dedikdə təkcə biz deyək ki, onun sosial problemlərinin həlli və yaxud da tutaq ki, digər büdcə xərclərinin həyata keçirilməsi nəzərdə tutulmur. Eyni zamanda bizim elə güvənc yerimiz müdafiə qüdrətimiz deməkdir. Və hər il Azərbaycan Respublikasının dövlət büdcəsində müdafiə xərcləri də deyək ki, müdafiə qabiliyyətimizin daha da artırılması üçün kifayət qədər vəsait nəzərdə tutulur və bu ildə 3,3 milyard vəsait nəzərdə tutulur. O da özür istəyirəm, bu ildə yəndə ki, biz ümumən 2019-dan sonra 2019-cu ilə və 2018-ci ilə müqayisədə 4%-dən bu yüksəkdir. Bu isə bir daha deyək ki, əlbəttə biz qeyd etdiyiniz kimi müharibə şəraitində yaşayırıq, biz müdafiə qüdrətimiz kifayət qədər deyək ki, bizim ordumuzun gücü var və bugün ordumuz dünyanın 50 ən güclü orduları sırasındadır. Bugün ordumuzla biz fəxr edə bilərik. Eləcə də ordumuzun həm maddi texniki təminatı, eləcə də ən müasir silahlarla təmin olunması və eyni zamanda bizim əsgərlərimizin, zabitlərimizin və bütövlükdə hərbiçilərimizin həyat şəraitini yaxşılaşdırmasıdır, mənzil şəraitini yaxşılaşdırmasıdır. Onların müəyyən deyək ki, dövlət tərəfindən mənzillə təmin olunur. Elə bunların özü o büdcə hesabına həyata keçirilir. Və bu da deyək ki, mən çox müsbət bir hal kimi dəyərləndirdim. Gələn il Azərbaycanda iqtisadi artım və orta illik inflyasiyanı nə qədər təşkil edəcək proqnozlaşdırılır mı? 3%-dən biraz yuxarı proqnozlaşdırılır, bu da normal bir haldır. Çünki biz onu da nəzərə alaq ki, bu ilin deməli inflyasiyası, 9 ay ərzindəki inflyasiya, bu 2,5%-i keçməyib, ancaq əhalinin gəlirləri 9%-dən çoxdur. Yəni, gələn ildə bu 3,5%-i keçməyəcək. Onu biz qeyd edək ki, xüsusilə qeyd edək ki, artıq bir neçə illərdir büdcənin həmi gəlir, həmi xərc hissəsi çox belə yaxşı mənada deyim ki, professional bir formada formalaşır. Bunun özü çox əhəmiyyətli bir haldır.
Yəni büdcənin gəlir hissəsinin formalaşması, proqnozlaşdırılması, o vergi mənbələrinin düzgün şəkildə qiymətləndirilməsi çox mühüm bir deyək ki, haldır. Və eyni zamanda xərclərin də vaxt-vaxtında xərclərin həyata keçirilməsidir, o rüblük bölgələrinə deməli riayət olunmasıdır. Bu isə ümumilikdə ölkənin maliyyə deməli stabilliyini saxlayan amillərdir. Aydın müəllim, büdcədə tikinti xərcləri nə qədər nəzərdə tutulub, əgər faizinə göstəricisi varsa? Birini götürək, tikinti deyəndə ki, biz 2018-ci ilə müqayisədə 2019-cu ildə artım var, yoxsa azalma? Artım var, bəli, artım var. Yəni onun konkret tikinti yox, kapital qoyuluşu kimi deyək. Bu sual nəyə görə verdim, Aydın müəllim? Yəni mən parlamentdə müzakirələrdə iştirak eləyərkən, jurnalist olaraq, yəni bu müzakirələri müşahidə edərkən, orada sizin həmkarlarınızı alıb çəkməyəcək, həmkarlarınızdan belə bir fikir səsləndirilmişdi ki, ümumiyyətlə, tikinti sektoruna ayrılan xərclər korrupsiyaya yol açır. Yəni, daha çox vəsaitin ayrılması büdcə zərfində korrupsiyaya yol açır. Ümumiyyətlə, siz bu fikirlə nə dərəcədə razısınız? Tamamilə mən o fikirlə razı deyiləm. Əslində, dövlət büdcəsində əsaslı, biz deyək, kapital qoyuluşu deyək. Ümumiyyətlə, hamımızın başa düşəcəyimiz bir ifadə ilə deyim, körpülərin tikilməsi, məktəblərin tikilməsi, ümumiyyətlə deyim də, və yaxud da digər bizim sosial obyektlərin tikilməsi. Və bu, indi fikir verirsinizmə, biz o yolları tikməklə nə qədər iqtisadiyyatımızda böyük nailiyyətlər əldə etmiş olduq və eyni zamanda iqtisadiyyatın o sahəsinə, yəni əsaslı vəsait qoyuluşu sahəsinə ayrılan vəsait, ümumi daxili məhsulun özünün artımında oturur. Yəni, növbəti illər üçün bir təkan verir. Ümumi daxili məhsulun artımını tənzimləyir. Və belə deyək ki, haradasa bir korrupsiya elementi olacaqsa, haradasa, biz dövlət büdcəsindən deyək ki, böyük bir sahənin maliyyələşməsini azaldılmalıdır? Yox, əlbəttə yox. Deməli, əslində, əsaslı vəsait qoyuluşu xərcləri dövlət büdcəsindən nə qədər çox ayrılacaqsa, bu iqtisadiyyatın növbəti illərdə daha da deyək ki, yüksək inkişafını təmin etmiş olacaq. Və biz bu məntiqlə yanaşaq ki, yox, biz, yəni söhbət gedir dövlət büdcəsinin tərkibində əsaslı vəsait qoyuluşunu azaldırsın ki, haradasa hər hansı bir korrupsiya ilə cənab prezidentimiz korrupsiya ilə bağlı öz qəti mövqeyini bildirib və eyni zamanda 9 ay Nazirlər Kabinetinin yığıncağında 9 aylığın yekunları ilə bağlı şəffaflığın təmin olunması, kölgə iqtisadiyyatı ilə bağlı bu kimi fikirləri səsləndirdi və bu kimi deməli halların tamamilə aradan qaldırılması üçün öz konkret tapşırıqlarını verdi. Və bir daha fikri təkrar edirəm, bu məntiqlə yanaşmaq düzgün deyil. Ümumiyyətlə, Azərbaycanda dövlət büdcəsində xərcləmələri siz nə dərəcədə səmərəli hesab edirsiniz? Səmərəli, Azərbaycan, bilirsiniz ki, dövlət büdcəsinin xərcləri Azərbaycan Respublikası Maliyyə Nazirliyinin tərkibində olan dövlət xəzinədarlığı vasitəsindən bu xərclər həyata keçirilir. Və dövlət xəzinədarlığı sistemi o qədər çox müasir bir formada artıb bu xərclərin həyata keçirilməsi müasir formada və mən deyərdim ki, artıq burada insan amilin iştirak etmədən həyata keçirilir və deməli orada rüblük bölgələr aparılır və dövlət öhdəlikləri götürülür, mal alışı sənədi deyirik. Yəni, bütövlükdə böyük bir, deyək ki, orada dövlət xərclərinin həyata keçirilməsi üçün proqram təminatı mövcuddur və o proqram təminatı vasitəsilə dövlət büdcəsinin xərcləri həyata keçirilir. Bir daha deyim ki, əgər əvvəllər, sadə misal çəkim ki, əvvəllər hər hansı büdcə təşkilatının xərclərinin həyata keçirilməsi üçün müasib hər hansı bir tutaq ki, belə deyək də, çek yazırdı, o çeklə gəlirdi, onda maliyyə idarəsinə ya xəzinədarlığa gəlirdi, o çek vasitəsinə gedib banka təqdim edirdi. Birinci bax, nə qədər böyük və yaxud da ödəniş tapşırıqları təqdim edirdi, ödəniş tapşırıqlarını gətirirdi, ödəniş tapşırıqları möhürlənirdi, nəsə banka göndərilirdi. Bu kimi böyük birinci vaxt istəyir. İkinci, yenə deyək ki, burada yenə bir hər halda bir insan amili var da, insan faktoru var. Yəni, bütün bunlar aradan qaldırılır. Bütün bunlar daha artıq büdcə təşkilatının müasibini və yaxud da orada maliyyə işlərini həyata keçirən hər hansı bir şəxsin xəzinədarlığa gəlməyi, dövlət büdcəsinə o həmin təşkilat üçün ayrılan vəsaitlərin xərclənməsi üçün deməli, bütün proseslər portal vasitəsilə həyata keçirilir. O portal vasitəsilə ona ayrılan xərclərin
deməli, smetasını göndərir, ona uyğun müvafiq sənədləri göndərir, o sənədlərə uyğun olaraq orada yəni baxılır və heç o müasimin banka da getməyə lazım olmur. Çünki belə deyək ki, bilirsiniz ki, nəqd vəsaitlərin alışı, nəqd vəsaitlərdə kəskin şəkildə azaldılıb və limit qoyulubdur. Və ona görə mən hesab edirəm ki, bugün Azərbaycan Respublikası dövlət büdcəsinin xərclənmə prosesindəki şəffaflıq, mən deyərdim ki, normal bir şəkildə təmin olunubdur. Aydın müəllim, bugün müzakirələrdə iştirak etdiniz. Həmkarlarınız da sizinlə birlikdə büdcə müzakirəsində iştirak etdi. Həmkarlarınızla sizin aranızda və yaxud da ümumilikdə müzakirələrdə hansı sahədə, hansı yöndə fərqli fikirlər, haçalanmış fikirlər oldu? Belə deyək ki, yəni özü də görürsünüz ki, bugün bu müzakirələr vaxtı orada çox yaxşı məndə deyim, profesional orada iqtisadçılar var. Profesional iqtisadçılar var. Hər bir kəsin də dövlət büdcəsinin tərtib olunmasında, təsdiq olunmasında, müzakirələrində iştirak olunur və burada fərqli fikirlər ola bilər. Ancaq ən başlıca hər birimizi qani edən odur ki, hər bir millət vəkilinin istəyi ondan ibarət ki, dövlət büdcəmiz tərtib olunsun, təsdiq olunsun və bugünkü deyək ki, xərclərin həyata keçirilməsini təmin edə bilsin. Sadəcə olaraq mən ümumiyyətlə dövlət büdcəsinin müzakirəsi dövründə digər fikirlərin, yəni belə deyək ki, hər hansı bir nazirliklərin fəaliyyəti ilə bağlı fikir səsləndirməyini mən hesab edirəm ki, bu hökumətin hesabatında o daha yaxşı alına bilər. Əgər büdcə müzakirələri gedirsə, biz büdcənin tərkibinə, onun funksiyanı altı tutaq ki, yəni ki, büdcə ilə bağlı öz fikirlərimizi daha çox səsləndirmək daha yaxşı olar. Əslində, belə də səsləndirilir. Sadəcə olaraq, büdcənin müzakirəsi ilə biz hökumətin hesabatını... Kənara çıxmalar olmasın. Hə, hökumətin hesabatındakı səsləndiriləcək fikirlər və büdcə müzakirələrindən biraz fərqlənməlidir. Çox sağ olun, təşəkkür edirəm Aydın müəllim. Xatırladım ki, studiyamızın qonağı millət vəkili Aydın Hüseynov idi. Biz Aydın müəllimlə 2019-cu ilin büdcə zərfini müzakirə edirdik. Sağ olun.